Hamıya salamlar. Bugün sizinle bu soyuq qış günlərində, əsil mövsümündə Tovuz Gədəbəy üsulu, qurutlu, soğançalı, cücəli, kartoflu, super ləzzətli xingal hazırlayırıq. İşə başlamamışdan öncə sizdən bir ricam olacaq. Bu videonu sona qədər izləyin, bəyənsəniz, like etməyi, dostlarınızla, yaxınlarınızla olduğunuz müxtəlif sosial şəbəkələrdə paylaşmağı və bizə şərh yazmağı unutmayın. Heç olmasa bir qızıl gül də olsa göndərsəniz, çox sevinərik. Xırda tikələrə doğranmış toyuğu dağ olmuş kərə yağında o üz-bu üz çevirdikdən sonra duzunu, qar istiyotunu verib dibinə bir stəkan su da əlavə edib qapağı örtülü vəziyyətdə ət yumşalana qədər bişiririk. Ardınca yarım halqa doğradığımız soğanı ərinmiş kərə yağında qovururuq. Xingalımız qurutlu olacaq, bunun üçün qurutu suda açmalıyıq. Əvvəlcə internetdə araşdırma elədik ki, bunu necə edirlər. Qurutun üzərinə ilıq su əlavə edib, əllə sıvıya-sıvıya suda açmaq lazımdır. Belə məlumat aldıq. Amma bu çox vaxt aparır, çətindir. Fikirləşdik, ən optimal üsulunu, asan üsulunu tapdıq. İndi onu sizinlə bölüşmək istəyirik. Əvvəlcə ilıq su əlavə edirik qurutun üzərinə. Biraz qalıb yumşalandan sonra, düzdür, bərkdir, azacıq yumşalır nə qədər olmasa da. Sonra onu sürkəcin ən narın gözündən keçirdib, çırpıcı ilə qarışdıra-qarışdıra suda tam həll edirik və çox gözəl olur. Amma sizdən rica edirəm, yazın görək siz bizi hansı bölgələrdən izləyirsiniz və sizin bölgənizdə qurut xingalın üzərinə əlavə eləmək üçün necə hazırlanır. Xingal xəmiri üçün 1 stilə çay qaşığı duzu, 300 ml ilıq suda həll edirik, 600 qram ələmiş unun üzərinə 1 ədəd yumurta və duzlu suya əlavə edib çox da bərk olmayan elastik xəmir yoğururuq. Xəmiri yaxşı yoğurduqdan sonra hissələrə bölüb kündəliyirik və üzərini örtüb biraz gözlədirik ki, xəmir qalsın, dincəlsin, yumşalsın ki, onunla işləmək rahat olsun. Bu arada soğan da şəffaflaşıb öldü, duzlu sarı kökünə əlavə edib qızlı rəngə çalana qədər qovururuq. O vaxta qədər toyuq əti də bişir, toyuqla qovrulmuş soğanı qatıb, qapağı örtülü vəziyyətdə vam ateşdə 3-4 dəqiqə bişiririk ki, dadları bir-birinə qarışsın. Kündələri 1 mm qalınlığında yayırıq və oxlova sarıyıb kəsirik. İki ədəd kartofu yarım dairə şəklində doğrayırıq. Xingalı süzmək üçün qoyduğumuz 4 litr su qaynara düşəndə içərisinə 1 stilə desert qaşığı duz və kartofları əlavə edirik. Qazanın qapağını örtüb gür ateşdə 3-4 dəqiqə bişiririk. O vaxta qədər həm kartoflar biraz bişir, həm də ki su bəh qaynamağa başlayır. Su bəh qaynayanda xəmirləri qazana atırıq. Burada 2 kündənin xingalı var, təxminən 3 nəfərliydi. Bu dəfə yuxaları təpitmə etmədik. Xingalı çiğdən süzəcəyik.
Bizi izleyen Gedəbəyli, Tovuzlu izleyicileriniz varsa yazsınlar görək onlar necə edirlər. Xingəl hazır olana qədər biz onu servis etmək üçün buludları hazırlayırıq. Yəni, hər buludun dibinə nazik qat qurutdan çəkirik ki, xəmir qaba yapışmasın. Xəngəl hazırdır, servis edirik. Artıq dadına baxdığımıza görə əminliklə deyə bilərəm ki, bu üsulla xəngəl super ləzzətli olur. Bilirəm ki, bizim ağız dadımıza, zövqümüzə güvənirsiniz. Kim belə hazırlamayıbsa, mütləq hazırlayıb dadına baxsın. Çox ləzzətlidir. Qurut isə bir aləmdir. Bu vaxta qədər qurutun dadına baxmaq qismət olmayıb. Amma dadına baxan kimi çox bəyəndim. İnşallah tez-tez alıb istifadə edəcəyik. Bizi başqa bölgələrdən izləyən izləyicilərimiz, yazın görək siz bu yeməyi necə hazırlayırsınız. Öz bölgənizi və xingəli hazırlama üsulunuzu yazın. İnşallah bir dəfə sizin üsulla da hazırlayıb paylaşarıq. Bu qədər, sifrələriniz bol, ruzulu, bərəkətli olsun. Hələlik.